Kitabdan səs kanalı olaraq bugün Fyodor Mikhailovich Dostoyevski haqqında danışacağıq. Dostoyevski, Mikhail və Maria Dostoyevskinin oğlu olaraq 11 noyabr 1821-ci tarixində Moskvada doğuldu. 6 uşaqlı ailənin ikinci uşağı idi. Atası Mikhail hərbi cərrahlıqdan təqaüdə çıxdıqdan sonra Mariinski xəstəxanasının yoxsullara xidmət etməyə başladı. Dostoyevskinin anası Maria isə bir tacir qızı idi. Mikhail Andreyevich Dostoyevski olduqca sərt bir adam idi. Ən böyük məşğuliyyəti içki idi və ailəsini möhkəm bir intizam altında idarə edirdi. Böyük qız olduqları halda qızlarının tək başlarına küçəyə çıxmasına icazə verməzdi. Dörd oğluna isə bir baş çavuş kimi davranırdı. Çox tez əsəbləşir, uşaqları isə qaçaraq yer axtarırdılar. Mikhailin başqa bir xüsusiyyətdə xəsisliyi idi. Vəziyyətinin yaxşı olmasına baxmayaraq, uşaqları 16-17 yaşına gələnə qədər onlara cib xərcliyi belə verməmişdir. Anası Maria Dostoyevska və uşaqları yaz aylarında Tula'da keçirirdilər. Burada Fyodor atasına xidmət edən kəndlilərlə tanış oldu və onlara bağlandı. Bu təcrübə uşağın gələcəkdəki həyatı üzərində çox dərin təsir yaradacaqdı. Atasının 1839-cu ildəki ölümünü burada öyrəndi. Arvadının ölümündən sonra özünü tamamilə içkiyə yönəldən Mikhail Dostoyevski isə artıq çalışa bilməz hala gəldi və torpağına çəkildi. Burada kəndlilərə və kölələrə o qədər pis davranırdı ki, ən sonunda özünü öldürmələrinə gətirib çıxarırdı. Atasını ölümünü Peterburqda xəbər alan Dostoyevski onun ölümünü istədiyi düşüncə səbəbiylə depressiya girdi. Xəstəliyinin ilkini həyatını bu mərhələsində keçirməyə başladı. Peterburq mühəndis məktəbində təhsilini müvəffəqiyyətlə bitirərək kiçik leytenant rütbəsi ilə Peterburqdakı istehkam müdirliyində vəzifəyə verildi. Özü üçün heç bir mənası olmayan bir həyata başlamışdı. Bohem ətraflara dadandı, maaşına və torpaqdakı payına götürdüyü illik 5000 rubllik gəlirə qarşılıq davamlı çətinlik içində idi. Bilyarda maraq salmışdı və həmişə uduzurdu. Həyatı boyunca avara həyatı səbəbiylə son illərində kitablarından təmin etdiyi gəlirin xaricində həmişə yoxsulluq içində yaşadı. Bu qəribə davranışlarına qarşılıq həyatını başdan başa dəyişdirəcək hadisə yaxınlaşırdı. Ədəbiyyatla maraqlanmağa başlamışdı və işə Balzakın Eugene Grandetsini Rusiyaya çevirməklə başladı. Ordudakı həyatdan da artıq sıxılmışdı. Böyük qardaşına 1843-cü ildə yazdığı məktubda əskərliyə kartofa nifrət etdiyim qədər nifrət edirəm deyə yazmışdı. Ertəsi ildə daha çox dözə bilməyərək istifa verdi. Qərarını qardaşına məktubla xəbər verərkən belə deyirdi. Heç peşman deyiləm, bir ümidim var. Romanımı bitirmək üzrəyəm. Orijinal bir əsər olacaq. Ordudan ayrıldıqdan sonra roman yazmağa başladı. Dostoyevskinin ilk kitabı olan Bədbəxt İnsanlar ilk olaraq 1846-cı ildə nümayiş olundu. Dostoyevski romanını Otoşesveniya Zapiska adlı məşhur bir ədəbiyyat jurnalında yayınlatmaq istəyirdi, lakin aradan biri keçdiyi halda jurnal romanını əhəmiyyətli dəyişikliklər etmədiksə əsərini nəşr etməyə rədd etməyə davam edirdi. O da istənən dəyişiklikləri etmək yerinə əsərin öz nəşr etməyə qərarlaşdırdı və qazanacağı pulla borclarını bağlaya biləcəyi ümidi ilə 1846-cı ildə Bədbəxt İnsanları nəşr etdi. Kitabı oxuduqdan sonra zamanın usta tənqidçilərindən biri ona bu məktubu göndərdi. Siz problemin ruhunun ən dərinlərinə getmiş və bir neçə xəttdə böyük bir gerçəyi ortaya qoymuşsunuz. Sizdən xahiş edirəm, qabiliyyətinizi qiymətləndirin və ona qarşı həmişə dürüst olun. Beləcə böyük bir yazar ola bilərsiniz. Dostoyevski cəmiyyətin mərhəmətsiz qaydalarında yaşlı bir adamın yetim bir qıza bəslədiyi sevgini iç dünyasındakı dərin qarşıdurmalarda işlədi. Xalqın rəğbəti ilə qarşılanan bu kitab tənqidçilərdən də təriflər gördü. Məşhur tənqidçi Belinski romanı oxuduqdan sonra Dostoyevskiyə gələcəkdə böyük bir yazar olacağına dair tərif dolu sözlər söylədi. Şair Nikolay Neksarov Dostoyevski haqqında yeni bir Gogol doğuldu deyə danışdı. Dostoyevski bir gün içində şöhrətin zirvəyə çatdığını gördü.
böyük qardaşına hər şey sanki bir möcüzə kimi oldu deyirdi. Lakin şöhrətə qovuşduqdan sonra yaxşıca həyasızlaşaraq özünə heyran olan insanlara sərt şəkildə davranan Dostoyevskinin bu hərəkəti kasıb təbəqədən gəldiyi üçün lağ edilməsinə və gözdən düşməsinə səbəb oldu. Bədbəxt insanların sürətli gələn müvəffəqiyyətindən sonra durğun və müvəffəqiyyətsiz bir dövr keçirdi. Təcavüzkar hərəkətləri üzündən tənha qalan yazarın borcları başına dərd oldu. Bu səbəbdən də yazmağa vaxt ayıra bilmirdi. İlk müvəffəqiyyətini təkrar tuta bilməyəcəkmiş kimi görünürdü. Ədəbiyyat dünyasını özünə qarşı yuxarıdan aşağı baxan tutumu isə artıraq davam etməkdə idi. 1846-cı ildə Oxşar adlı əsəri nümayiş olundu. Yazıcı bu romanda özünü ortadan qaldırmağa çalışan bənzəri ilə davamlı qarşıdurma halında olan bir məmurun hekayəsini izah etdi. Bu romanda ələ aldığı cüt şəxsiyyət temasını daha sonra bəzi romanlarında istifadə etsə də, Belinski daxil heç bir tənqidçi tərəfindən bəyənilmədi. Tənqidçilər romanı sıxıcı adlandırdı. 1847-ci ildə isə Ev Sahibəsi adlı əsəri nümayiş olundu. Dostoyevskinin bu əsəri də gözlədiyi təriflərin əksinə tənqidlərlə qarşılandı. Ruhu çöküntüyə düşdü və kədərdən xəstə oldu. Ancaq yazıcılığı buraxmayan Dostoyevski 1848-ci ildə Bəyaz Gecələr və Bir Kövrək Ürəkli adlı kitabları işıq üzü gördü. Bir Kövrək Ürəkli yazıcıya etibarını yenidən qazandırsa da, gözlədiyi müvəffəqiyyəti əldə edə bilməyən yazar ümidini itirdi. Yazıcılıqdan ümidini üzən Fyodor siyasətlə maraqlanmağa başladı və gənc liberalların qrupuna girdi. 23 aprel 1849-cu ildə Çarlıq polisi tərəfindən yatağında həbs olunan Fyodor, qrupun digər 20 üzvü ilə birlikdə 22 dekabrda gülləyə düzülmək üzrə Semyonovski sahəsinə aparıldı. Güllənəcəyi zaman ölüm cəzasını həbs cəzasına çevrilməsi ilə Omsk'a göndərildi. 1861-ci ildə nəşr olan Ölü Evdən qeydlərdə izah etmişdir. Sürgündə keçirdiyi 4 ildən sonra 1854-cü ildə kürək cəzasından xilas olaraq ər rütbəsi ilə hərbi xidmətə təyin olundu. Semipalatiski də zəruri iqamətə məhkum edildi. Burada olan alayın 7-ci xət batalyonunda 5 il vəzifə yerinə yetirdi. Zabitliyə qədər yüksəldi. 1857-ci ilin fevral ayında Vərəmli və Dul Maria Dimitrievna İsayeva ilə zabit ərinin ölümündən sonra evləndi. 1859-cu ildə ordudan tərxis edilərək Moskva xaricində kiçik bir yerdə qalmağa məcbur edilən Dostoyevski azadlığına qovuşduqdan sonra Peterburqa döndü. Qardaşı Mikhail və yoldaşı Satarov ilə birlikdə Zaman və sonra da Dövr adlı jurnalları hazırladı. Bu jurnallarda slavçı düşüncəni müdafiə etdiyini ifadə edən yazılar yazdı. Alçadılmış və təhqir olunmuşlar və ölü evdən qeydlər ilə yenidən tanındı. Arvadı vərəmə tutulmuş Sibirdəki Tver şəhərinə dönmüşdü. Dostoyevski bundan faydalanıb ilk dəfə xaricə çıxdı. 1862-ci ildə Paris, London və Cenevrəni ziyarət etdi. 1863-cü ildə Romaya keçdi. Ardından Almaniya və Danimarkanı gəzdi. Arvadının və uşağının xərclərini qarşılaya bilmək üçün ədəbiyyatdan qazandıqlarını artırmaq həvəsi ilə qumara başladı. Rulet oynayırdı. Şansı yaxşı olan yazıcı bir gecədə 10.000 frank qazandı və ertəsi gecə 3.000 frank daha əlavə etdi. Amma bir gecə sonra 5.000 xaricində qazandıqları hamısını itirdi. 1864-cü ildə arvadını, böyük qardaşı Mikhaili, dostu və həmkəri Apollon Grigoryevi itirdi. 1862 və 63-cü illərdə Avropaya birlikdə getdiyi yoldaşı Paulina Suslovla evlənərək ilk bədbəxt evliliyini unutmağa çalışdı. Ancaq Paulina verdiyi sözdən daşındı. Bu sırada Dostoyevski cinayət və cəza üzərində çox möhkəm bir şəkildə işləyirdi və fikri dağıtmamaq üçün Viesbadena getmişdi. Paulina də bunu bəhanə edib aralarındakı əlaqəni kəsdi və Dostoyevski Viesbadendə olduğu vaxt gizlindən qeydlər nəşr olundu. Yeni bir dahilik ortaya çıxdı və bu tənqidçilərin ciddi şəkildə maraqlarını cəlb etməyə başlamışdı. Bu zaman böyük qardaşı Mikhailin arxasında buraxdığı borcları da boynuna götürən Dostoyevski yeni maliyyə problemləri yaşayırdı. Cinayət və cəza 1866-cı ildə hissələr halında nəşr olundu. Bu səbəblə borclarından xilas ola bilər, maddi istiqamətdən bolluğa qovuşa bilərdi. Lakin bunun yerinə daha da pis vəziyyətə düşdü.
Kitab müxtəlif reaksiyalara qarşılaşdı. Dövrünün çox irəlisində yazan yazıcı heç cür tam olaraq başa düşülmürdü. Dostoyevski əsərini ilk dəfə yazarkən qardaşı Mixaila göndərdiyi bir məktubda kitab haqqında belə demişdi. Mövzu həqiqətən də çox gözəldir. Qəhrəmana gəlincə bu günə qədər heç sınanmamış bir adamdır. Amma bu günün Rusiyasına baxacaq olsaq, belə bir adam qarşımıza tez-tez çıxmaqdadır. Xalqın başındakı yeni fikirləri anlayaraq bu nəticəyə gəldim. Elə hiss edirəm ki, yeni fikirlər və mövzularla döndüyüm zaman romanımın genişlətməkdə müvəffəqiyyətli olacağam. Adam tələsiyə gəlməməlidir, dostum, və insan yaxşı olanın xaricində heç bir şey etməməlidir, deyə yazdı. Xarici ölkələrdə olduğu vaxt ərzində Dostoyevski əsr şöhrətini təmin edən 5 böyük romanından üçünü yazdı: İdiot, Əbədi Ər və Cinlər. Anna Qriqoryevanın ustaca rəhbərliyi sayəsində bütün borclar yavaş-yavaş ödəndi və artıq yalnız rahat bir həyat yaşayacaq qədər pula sahib oldular. Böyük yazıcı həyatında ilk dəfə xoşbəxt idi və Rusiyanın gələcəyi üzərinə fikirlərinə və jurnalistikaya ayıracaq zaman tapa bilirdi. Amma Dostoyevskinin getdikcə pisləşən sağlamlığı xoşbəxtliklərinə kölgə salırdı. Daha uşaqlığında ağır xəstəliklər keçirən yazıcı gəncliyinin başından etibarən bu xəstəliklərdən əzab çəkməyə başlamışdı. İndi yaxşıca başına bala olan xəstəliyi yazıcını hər an yazmaqdan saxlasa da, 1879-cu ildə bəlkə də əsərlərinin ən böyüyü Karamazov qardaşları üzərində işə başladı. Eyni ilin sonunda roman Ruski Vestnik jurnalında hissə halında nəşr edildi. Ondan sonraki il boyunca da nəşr olunmağa davam etdi. 8 noyabr 1880-ci ildə romanın son hissəsi nəşriyyata göndərildi. Həyatı boyunca əsərlərində işlətdiyi mövzuları yenidən ələ aldığı, insan duyğularının dərinliyinə inən əsərlər yazan Dostoyevski, Karamazov qardaşlarında İvan və Alyosha Karamazov adlı xarakterlər üçün filosof Vladimir Sergeyevich Solovyovdan ilham aldı. Zosima və Alyoshanın önə çıxacağı bir böyük günahkarın həyatı adlı əsəri tamamlaya bilmədi. 25 yanvar 1881-ci ildə ciyər qanaması ilə yenidən yatağa düşdü. Gecə gələn böhrandan sonra artıq çox zaman qalmadığı aydın olmuşdu. Xəstə yatağında arvadından ona pozğunluqdan dönən oğuldan parçalar oxumasını istədi. Bir keşiş də başında dua oxuyurdu. Son nəfəsini verənə qədər ağlı başında qaldı və 28 yanvar axşam saat 8:30-da əbədiyyata qovuşdu. Ölümündən sonra kitabları böyük təzyiqlə nəşr olunan böyük yazar yalnız Rus ədəbiyyatını deyil, dünya ədəbiyyatının inkişafında da böyük rol oynayan əsərlər yaratdı. Dostoyevski üçün 31 yanvar 1881-ci ilə təşkil edilən dəfn mərasimində təxminən 30 min adam tabutun arxasında gəldi.